Yaşat düşərgəsinin 5-ci həftəsində yeni yetimələr günə proqramlaşdırma təlimi ilə başlayıblar. Masterclass ərzində proqramlaşdırmada ardıcıllığın əsas elementləri müzakirə edilib. Günün ikinci yarısında yeni yetimələrin görüşünə gələn DJ Fatih iştirakçılar arasında bilik yarışı keçirib. Axşam isə düşərgə iştirakçıları bir yerdə film izləyiblər. Biz burada kodlaşdırma ilə məşğul oluruq. Çox maraqlıdır. Scratch-də həm öz fantaziyamızdan yeni fantaziyalar qururuq, özümüzdən yeni proqramlaşdırmanı öyrənirik. Düşünürük ki, bu masterclasslar çox böyük rol oynayır. Uşaqların belə deyək, sosial və texniki bacarıqlarında, analitik düşünmə bacarıqlarında və həmçinin gördüyünüz kimi komanda ilə birgə işləmə bacarıqlarında müsbət rol oynayır. Uşaqların bu qədər öz üzərində işlədiyini müşahidə etmək, onlara verdiyimiz sualları ilk sətirindən artıq söhbətin nədən getdiyini tutub doğru cavablar verə bilmələri yarışımızı çox dolğun etdi. Digər tərəfdən isə mən sevindim ki, son bir il ərzində uşaqlar öz üzərində bu qədər çox çalışıblar və yekunda onlardan doğru cavablar almaq yəni ürəyim yerinə gəldi. Çox xoş təəssüratlarla düşərgədən ayrılıram. Ümid edirəm ki, uşaqlar da eyni hissləri evlərinə aparacaqlar.